Salam əziz izləyicilər, sizlər üçün daha bir maraqlı videomuz var. Ümid edirik ki, bəyənərsiniz. Kanalı abunə olub like atmağı unutmayın. Sürüşlə izləyin. 2023 Ferrari Purosangue təqdim olundu. 4 qapı və crossover gövdəsi ilə yeni Ferrari Purosangue ənənədən böyük bir qırılmadır, lakin digər yollarla təbiə aspirə edilmiş elektrikləşdirilməmiş və 12 kimi o 296 GT-dən daha təmizdir. Şirkətin üsüne aid olan bu işarələr crossover-un adını əsaslandırmağa kömək edir. Bu italyan dilində təmiz cins deməkdir. Kapotun altında 6.5 litrlik və 12 təbii aspirasiyalı quru təm variyeti 7750.533 kW-da 6250.96 Nm gücə malikdir disman məcburi induksiyanın olmaması sayəsində və 128250 km-ə qədər fırlanır. Və 124 tekerin hamısını 8 pilləli qoşa muftalı transmissiya ilə idarə edir. Kurotaxi 2033 kg olsa da düz çat prosang 0 100 km/saat standartını 3 tam 3 saniyəyə yığmağa İkiüz km/saat sürəti 10 tam 6 saniyəyə yığmağa qadirdir və 310 km/saatdan yuxarı sürətə malik olduğu deyilir. Potensial sahibləri çox maraqlandıracağı deyil, lakin yanacaq sərfiyatı rəqəmləri hələ dəqiqləşdirilməyib. Çox güman ki, gözəl deyillər, buna görə də 100 litrlik yanacaq çəni daxildir. Uzunluğu 4973 mm, eni 2028 mm. Hündürlüyü 1589 mm və uzun təkər bazası 3018 mm olan Prosanqı asanlıqla bütün zamanların ən böyük fevrari istehsal avtomobilidir. Baqaş sahəsi 473 litrdir, baxmayaraq ki, bu qatlanan arxa oturacaqlar sayəsində artırıla bilər. Prosanqı buraxılış zamanı bütün sərinləşinlər üçün fərdi vədri oturacaqları olan 4 yerlik kimi təklif ediləcək. Arxa oturacaqlardan giriş-çıxışa əks menteşəli arxa qapılar kömək edir. Adətən intihar qapıları adlanır, lakin Ferrari tərəfindən "xoş gəldin qapılar" kimi təsvir edilir. Ferrari rahat 22 GT avtomobillərinin uzun tarixə malik olduğunu qeyd etmək istəyir və Prosanquino-nun əvvəlkindən daha çox yer və daha yüksək oturacaq yeri təmin etdiyini bildirir. Kabinənin sürücü hissəsinin əsər 90 Stradal'dən ilhamlandığı bildirilir. Ön sərnişinin tərəfində sükan çarkı və alətlər qutusunun 10 tam 2 düymlük məlumat və əyləncə sensor ekranı ilə əvəzlənməsi istisna olmaqla, tablosunun forması demək olar ki, sürücünün düzgün nüxsəsidir belə böyük quzoğun sürtünməsinə və digər mənfi təsirlərinə qarşı çıxmaq üçün Ferrari hamarlanmış quzoğu, xüsusi hazırlanmış splitterləri, kanalları və spoilerləri olan crossover-un aerodinamikasına xüsusi diqqət yetirdi. Və 12 mühərriki öndə yerləşdirilsə də, o ön oxun arxasında, orta ön yerdə yerləşdirilib. Arxada yerləşdirilmiş transmissiya və mühərrikdən qabaqda yerləşən tam ötürücü sisteminin güc ölçürmə bloku ilə Ferrari 49 51 öndən arxaya çəki bölgüsünə nail ola bildi. Digər idarəetmə vasitələrinə müstəqil 4 təkərlə sükan, multimatiqdən yeni 48 və aktiv askı qurğusu və ağırlıq mərkəzini aşağı səviyyədə saxlamaq üçün karbon lifli dam daxildir. Yüksək səviyyəli Burmeister 3də səssiz sistemi standart olsa da, Pro Sangue standart yarış trekinizdən daha uzun seçimlər siyahısına malikdir. Mövcud xüsusiyyətlərə hər cür daxili bəzək kombinasiyaları, təkrar emal edilmiş poliesterdən hazırlanmış süni dəri daxili bəzək, hərbi geyimlərlə eyni materialdan hazırlanmış döşəmə bəzəkləri, tam uzunluqda elektroxrom şüşə dam Masaj edən ön oturacaqlar, Android Auto və Apple CarPlay uyğunluğu daxildir. Avtonom fəvqeladə aid Adaptive Cruise Control, soyaqda saxlama yardımı, kör nöqtənin monitorinqi, arxa çarpaz trafik xəbərdarlığı, sürücünün yoxluluğu və diqqətinin monitorinqi, yol nişanının tanınması və ilk olaraq Ferrari üçün təpə enişinə nəzarət Cross Angle Hamçınin hər il və ya 20.000 km müntəzəm təmirə HT dəyəli xidmət proqramı ilə mövcuddur. Kanalımıza dəstək olmaq üçün abunə olmağı və like atmağı unutmayın. videomuzla bağlı fikirlərinizi qeyd edə bilərsiniz. Tezliklə görüşərik.